Salam, hər vaxtınız xeyir. Kamran Mahmudovun təqdimatında Aktual Verilişinin növbəti buraxılışı efirdədir. Aktual Verilişinin bugünkü qonağı aqrar məsələlər üzrə ekspert Vahid Məhərrəmovdur. Vahid Məhərrəmov, xoş gəlmiş studiyamıza. Təşəkkür edirəm. Vahid Məhərrəmov, son vaxtlar, bu son 2-3 ay mən nəzərdə tuturam, bir çox hadisələr baş verdi. Yəqin siz də diqqətli saxlayırsınız bunu, birbaşa həm də bu kənd təsərrüfatı məhsulları ilə bağlı məsələlərdir. Devalvasiya və ondan sonrakı proseslər. Ümumiyyətlə əvvəlcə istəyərdim bir ölkədəki vəziyyət qiymətləndirəsiniz, sonra aqrar məsələlərlə bağlı sizin fikrinizi alın. Buyurun. Yəni, devalvasiyadan bağlı? Bəli, ondan sonraki ölkədə görünən bu vəziyyəti qiymətləndirməz istəyirəm. Ümumiyyətlə, devalvasiya demək olar ki, bütün sahələrə öz mənfi təsirini göstərdi. Əgər nisbətən bizdə deməli, mal məhsulun istehsalı, idxalı, satışı nisbətən oturuşmuşdursa, bu devalvasiya tamamilə sirkələdi, bir zəlzələ effekti yaratdı. O mövcud olan o istehsal münasibətlərinə də ciddi təsir etdi. Alqı-satqıya da ciddi təsir etdi. Və biz son zamanlar apardığımız müşahidələr onu göstərir ki, ümumiyyətlə, elə bilin ki, bazarda bir xaos yaranıb. Qiymətlər tez-tez dəyişir və qiymətlərə demək olar ki, süni müdaxilələr də var. Hökumət tərəfindən o müəyyən adamlar var ki, təzyiq edirlər sahibkarlara, qiyməti aşağı salmağa məcbur edirlər. Halbuki bunlar deməli bu devalvasiyadan sonra qısa bir müddətdə vəziyyəti dərindən öyrənməli idilər. Məsəl üçün elə mal məhsul var ki, onların qiyməti real olaraq bugün sahibkar niçiyyət müəyyən edir, o qiymətə təklif olunmalıdır. Elə məhsul var. Ola bilsin, orada müəyyən qədər o süni qiymət artımına yol verilir. Ancaq bunun qarşısını almaq üçün heç də, deyək ki, inzibati yolla yox. Bazarda nə baş verir? Qiymət artımı olur. Bazarda təklif azalır ki, qiymət azalır. Deməli, nə etmək lazımdır? Deməli, təklifi artırmaq lazımdır. Təklifi artırmaq üçün nə etmək lazımdır? Bəzi bariyerlər var, onlar götürməlidir. Xüsusən idxalla bağlı. İdxalla bağlı monopoliya mütləq aradan qaldırılmalıdır və bu sözdə olmalı deyil, bu əməldə baş verməlidir. Bugün digər ölkələrdə, bizim apardığımız müşahidələr göstərir ki, digər ölkələrdə Azərbaycana nisbətən bir sıra malın məhsulun qiyməti 2 dəfə ucuzdur. Deməli, imkan var ki, biz o malı məhsulu ölkəyə idxal edək, yəni bizim sahibkarlar idxal etsin və daha ucuz qiymətə istehlakçılara təklif etsin. Bu nəzərə alınmalı. Həmin məhsullar ölkədə istehsal olunurmu? Elə məhsullar var ki, ölkədə istehsal olunur. Elə məhsullar da var ki, həm istehsal olunur, həm idxal olunur. Yəni, bax, bu nəzərə alınmalı. Yox, qiyməti ucuz olan, digər ölkələrdə ucuz olanları mən nəzərdə tuturam. Onlar nəyə görə bahadır ki, burada? Ümumiyyətlə, bunun iki faktor, iki ciddi faktor var. Ona görə də qiymətin artımında. Birincisi, ölkəyə gətirilən mal məhsul xarici valyuta ilə əldə olunur digər ölkələrdən. Və xarici valyutanın, xüsusən dollardan əldə olunduğu üçün dolların qiymətinin artımı öz növbəsində həmin malın məhsulun dəyərini artırır. Azərbaycan manatı ilə ölkə gəldikdən sonra. Nə qədər manat dəyərdən düşürsə, neçə faiz, bir o qədər idxal olunan malın məhsulun dəyəri artır. Və bunu biz tamamilə normal qəbul etməliyik. Əgər əvvəllər keçən il bu vaxt 100 manata hər hansı bir mal, 1 kilogramı və yaxud da 1 tonu əldə olunub gətirilibsə, deməli, 87 manata başa gəlib. Ancaq indi həmin o keçən il 100 dollara alınan mal, məhsul, bugün Azərbaycan manatı ilə təxminən 160 manata başa gəlir. Və burada sahibkarı günahlandırmaq, suçlandırmaq bu düzgün alınmaz. Ona görə ki, bu manatın dəyərdən düşməsi demək olar ki, belə bir hal yaradıb. Daxildə istehsalla bağlı. Bizə elə gəlir ki, bəzi mal məhsullar var ki, bunlar daxildə istehsal olunduğu üçün bunların qiyməti artmamalıdır. İndi mən deyim, nəyə görə bu malın məhsulun qiyməti artır? Birincisi, ölkəyə istehsal vasitələri də xaricdən gətirilir. Əgər biz yumurta istehsal ediriksə daxildə, ölkəyə gətirilir avadanlıqlar, müəssisə üçün avadanlıqlar, genetik material, hətta biz görürük ki, o deməli, yumurtlayan töyüq üçün o cücələri də ölkəyə gətirirlər.
Və təəssüflər olsun ki, görünür yetişdirməyi hələ ki bacarmırlar. Deməli, quş yemi, bax, bunu ölkə daxilində istehsal etmək olar. Quş yemi, komponentlər xaricdən gəlir. Yalnız bizdə elektrik enerjisindən istifadə olunur, bir də əmək, deməli, qüvvəsindən. Bu da ümumi, deməli, malın, məhsulun dəyərində, maya dəyərində elə əhəmiyyət kəsb etmir. Yəni, elə ciddi təsir eləmir. Hətta təsir eləsə belə, bugün bu sahədə çalışanlar və yaxud da digər sahədə çalışanlar, bunlar həm də istehlakçıdırlar. Bunlar bazara üst tuturlar. Deməli, bunlar daha çox əvvəlki zamandan fərqli olaraq daha çox vəsait xərcləyəcəklər ölkəyə idxal olunan malı, məhsulu əldə etmək üçün. Ona görə də bunlar nə etməlidir? Bunlar istehsal etdiyi malı, məhsulu nisbətən baha satmalıdırlar ki, o fərqi kompensasiya etsinlər. Yəni, yumurtanın qiymətinin artımı, bunu süni amil hesab etmək, bu düzgün deyil, bu təbiidir. Hökumət bəzi addımlar atır bununla bağlı. Elə yumurtadan misal gətirdiniz, yumurtanın qiymətinin bahalaşdıranlara qarşı, süni bahalaşdırma yaradanlara qarşı cinayət işi açıldı və onlar həmin o istintaqa cəlb olundular, həbs olunanlar var aralarında. Unun qiymətinin süni bağlaşdıranlar eyni zamanda unun qiyməti aşağı salındı. Yəni, bir növ hökumət özü işə girişdi və onları tənzimləməli oldu. Bu doğru addımdırmı? Bu qətiyyən yol verilməzdir. Bu qeyri-qanunudur. Hökumət nəyə əsasən deyir ki, yumurta istehsalı edən sahibkar qiyməti süni artırıb? Hansı hesablamanı aparıb? Ortaya hansı hesabatı qoyub? Deməli, burada hansı cinayət əməli var? Bazar iqtisadiyyatıdır. Bizdə azad bazardır. Mən istehsal etdiyim yumurtanı 10 qəpiyədə sata bilərəm, 1 manata sata bilərəm. Heç kim mənə bu haqda irad tuta bilməz. Alan alsın, almayan almasın. Bəli, tamamilə düz. Əgər mənim yumurtam... Amma bu bahalaşma effekti yaradır axı. Yox, elə deyil. Bahalaşma effektinin qarşısını almaq üçün istehsala ciddi fikir vermək lazım idi. Azərbaycanda deməli, adam başına yumurta tələbatı il ərzində 280 ədəd nəzərdə tutulsa da, bu beynəlxalq normal. Azərbaycanda istehsal olunur 140 ədəd adam başına. Yarı-yarıya. Deməli, süni olaraq defisit yaranır. Defisit yarananda nə baş verir? Qiymət artımı baş verir. Hökumət bundan bir xəbər idi. 10 ildir biz deyirik ki, bazarda tələbatı ödəyə biləcək qədər yumurta istehsal olunmur. Bazarda tələbatı ödəyə biləcək qədər ət istehsal olunmur, süd istehsal olunmur, digər kənd təsərrüfatı məhsulları istehsal olunmur və ona görə də Azərbaycanda bu adda məhsulların qiyməti digər ölkələrlə müqayisədə 2 dəfə yüksəkdir. Ona görə yüksəkdir ki, süni olaraq belə mühit yaradılır. Yəni, bəzi adamlar bu sahə ilə məşğul ola bilər, digərləri yox. Siz yaradın. Monopoliyayı alıblar. Bəli, normal biznes mühiti yaradın və normal biznes mühiti yarananda artıq ölkə əhalisinin tələbatına uyğun qədər mal məhsul istehsal olunacaq. Bir hissəsi də ölkədən kənara çıxarılacaq, valyutu gətirəcək. Amma, Vahid mən, monopoliya olsa belə, əgər dediyiniz kimidirsə, baxıb görsək, ölkədə bir xeyli firma var. Yəni, sütçülüklə, ətçiliklə, yumurta ilə, məşğul olan, toyxuculuqla, belə deyək də, məşğul olan xeyli firmalar var. Yəni, bunlar qadir deyillərmi bu defisiti aradan qaldırmadan? Bəli, onlar qadir deyil. Birincisi, bu qədər firma, ondan sonra fabriklər müəyyən adamların köməyi sayəsində olur. Yəni, bir var təbii olaraq, sahibkarın bacarığına uyğun olaraq o seçdiyi biznesdir. Orada o bütün gücünü, bacarığını, ondan sonra sərmayəsini qoyur, can başla bu sahəyə fikir verir, daha ucuz məhsul istehsal edib, daha çox müştəri toplamaq fikri ilə çalışır. Bir də var ki, süni yaradılır biznes. Yəni, qeyri peşəkarlar bu işə cəlb olunur. Kimisə qohumudur, kimisə dostudur, kimisə vasitəsindən gəlib bu işdən məşğul olur. Onun artıq o daha çox məhsul istehsal etməkdə nə onun bacarığı var, nə qabiliyyəti var. O bu bazara girişib, o nə edir? O digərlərini bazardan sıxışdırıb çıxartmağa çalışır ki, özü istehsal etdiyi məhsulu baha satıb daha çox gəlir əldə etsin. İndi hökumət bu yumurta istehsalına məşğul olanlara nə irad tutur? Biz sizə vaxtında kömək elədik, biz sizə şərait yaratdıq. Demirlər ki, biz bütün bu sahə ilə məşğul olmaq istəyənlərə imkan yaratdıq.
problem yaratmadıq və ona görə də deməli yumurtanın qiymətində hər hansı bir fərq var. Bunlar deyir ki, biz sizə imkan yaratdıq. Sizə ucuz kredit verdik. Sizin biznesi biz dəstəklədik, yardım etdik. İndi onun əvəzində siz çalışın yumurtanın qiymətini aşağı salın. Əgər bu, belə olmaz, belə biznes mühiti olmaz. Bir məsələ də var. Əgər yumurtanın maya dəyəri deyək də sizin dilinizdə belə deyilir. Dəhə. Maya dəyəri ucuzsa, ucuz başa gəlirsə niyə bazara o qiymətə çıxarılmalıdır ki? Yenə düzdür. Bu sahibkarın öz fikridir. İstəyir qaldırar, istəyir aşağı salır. Amma nə maraq var ki, onu bahalaşdırsın? Bunu eləməkdə məqsəd nədir? Yəni devalvasiyadan sonra hamı qiymətləri qaldırdı, mən də qaldırımmı, yoxsa başqa səbəblər var bunun? Mən aydınlıq gətirdim, bir daha deyim. Deməli biz hesablamalar apardıq. Yumurtanın deməli maya dəyərində nə qədər yem, təxminən 70%-ə qədər yemin qiymətidir. Burada digər xərclərdə nəzərə alanda Azərbaycanda bir ədəd yumurtanın maya dəyəri 8 qəpiyə başa gəlir. Bu devalvasiyaya qədər olan qiymətdir. Burada yumurtanın daşınması, yumurtanın satışı, ondan sonra hətta bəzi yumurtalar bilirsiniz ki, o yumurta incə olduğu üçün, yəni tez sınır və sınan yumurtalar da nəzərə alınanda bunun maya dəyəri gəlib çox yüksək olur. Mən sizə deyim, quşçuluqla, xüsusən bu yumurta istehsalına məşğul olan sahibkarlarda rentabillik 2-3%-dən yüksək deyildi. Çox aşağı idi, ortalama götürəndə. Yəni onlar artıq demək olar ki, biraz da onlara təzyiq olsa zərərlə işləyəcəklər. Və bunlar uzun müddət zərərlə işləyə bilməzlər. Bunların da deməli işçiləri var, əmək haqqını artırmaq lazımdır. O bugünün tələbinə cavab verən devalvasiyadan sonra əmək haqqı artırılmalıdır, kompensasiya olunmalıdır. O sahibkarlar onu nəzərə alırdı. Yəni ona uyğun olaraq artırıblar. Bu istəkdən irəli gəlmir. Bu bir. İkincisi də istəmirsiniz, sahibkar deyək ki, istehsal etdiyi məhsulu baha çıxarsın bazara. Siz imkan yaradın, ölkəyə yumurta gətirilsin. Bugün Azərbaycandan fərqli olaraq digər qonşu ölkələrdə 2 dəfə ucuzdur. Rusiyada ucuzdur, Ukraniyada ucuzdur, Türkiyədə ucuzdur, İranda ucuzdur. İmkan yaradın, qoyun gəlsin. Niyə monopoliya almışsınız? Niyə digərlərini buraxmışsınız bu bazara? Yəni burada bilsiniz necədir? Burada bu uzun müddət bu məsələlərə yanaşma tamamilə fərqli olur. Yəni, bax, dediyim kimi də, bizim adamlardır, qoyun bu işlə məşğul olsunlar, lazım gələndə deyərək qiyməti salarlar, lazım gələndə də deyirlər, onlar da qiyməti sala bilmirlər. Ona görə ki, o xərcə ödəmək lazım. Belə indi həmin quşçuluq fermaları ziyanla işləməyə məcburdurlar. Əgər qiymət süni olaraq aşağı endiriləcəksə, onlar ziyanla işləyəcəklər. Bilirsiniz, mən sadaladım, istehsal vasitələri xaricdən gətirilir. Baxın, digər ölkələrdə quş ətinin 1 kiloqramı 1 manat 60 qəpiyə bizim pulla satıldığı halda, bizdə təxminən 60-70% bahadır. Nəyə görə bahadır? Ona görə ki, istehsal prosesində istifadə olunan vasitələr xaricdən gətirilir, baha alınır. Və yaxud elə daxildə də bizdə məhsuldarlıq aşağıdır, bu nəzərə alınmalıdır. Məhsuldarlığı artırmaq üçün nə etmək lazımdır? Daha ucuz, daha keyfiyyətli yem istehsal etmək lazımdır. Yemçilik bizdə demək olar ki, artıq elə bir həddə gətirilib çıxarılıb ki, bu varlığı, yoxluğu bilinmir. Süd istehsalımız baha başa gəlir nəyə görə? Ət istehsalımız baha başa gəlir nəyə görə? Ona görə ki, bizdə yem azdır və yem istehsalından məşğul olunmur. Bu sahəyə ciddi fikir verilmir. Ona görə də yəni malın məhsulu maya dəyəri yüksək olur. Əgər belə çıxır ki, onları indi məcbur edirlərsə ki, qiymətləri aşağı salın və onları cinayət işinə cəlb edirlərsə və onlar ziyanla işləməyə məcbur qalırlarsa, belə çıxır ki, onlar da bugün sabah sıradan çıxmaq məcburiyyətində qalacaq. Tamamilə doğru. Yalnız onları sıradan çıxartmırlar. Baxın, indi son zamanlar bilmirəm, mətbuatı izləyirsiniz, yəni ki, xəbərimiz var. Bazarlara gedirlər məmurlar. Və bazarda kartof satana deyir ki, sən bunu 80 qəpiyə satmamalısan, 50 qəpiyə satmalısan. Satıcılara. Pərakəndə satışla məşğul olan bazarda satıcılara. Bir soruşan var mı ki, bunu neçə almışsan? Tamamilə doğru. O deyir, ki, mən bunu almışam 85 qəpiyə. Eləsi var ki, mən məcburam bunu 1 manata satım. Əhali yəqin ki, baxanlar bizə bir qədər irad tutacaqlar ki, bunlar xalqı deyil, belə deyək də, qiymətləri fikirləşirlər. Amma yəni, hər şeyi açıqlığı ilə demək lazımdır. Tamamilə doğru. İndi mən onu deyim də. Biz çalışmalıyıq ki, kartof istehsalımızı artıraq, daxili istehsal hesabına, deməli, əhalinin tələbatını ödəyək. Baxın, yenə, deməli, bizim, hətta o devlət proqramı qəbul olunmuşdu 2008-2015-ci il.
nəzərdə tutulurdu 1 milyon 120 min ton kartof istehsalı. Bu il nə qədər istehsal olunsa yaxşıdır? 830 min ton. Çatmayıb yenə. 200 min tondan artıq fərq edir. Hətta 300 min tona yaxın fərq edir. Bu qədər fərqi necə deməli kompensasiya etmək olar? Xaricdən gətirməyin hesabına. Xaricdən də ucuz gəlir, söhbət yox. Ancaq bundan deməli məşğul olan o sahibkar bu sahə monopoli olduğu üçün o yaranmış vəziyyətdən sui-istifadə edir. Necə? Demək, bazarda məhsul az olduğu üçün o çalışır baha qiymətə təklif etsin. Və o topdan satışla məşğul olanların təklif etdiyi qiymət yüksək olduğu üçün pərakəndə satışla məşğul olanlar onun qiymətini aşağı salıb təklif edə bilməz. Onda onlar zərərə məruz qalar və onlar sıradan çıxar. Və bazarda bugün bu təhlükə var. Arada deyək ki, bu topdan satış bazasından məhsulu alıb, bazarda istehlakçılara satan, birbaşa bu işdə məşğul olan satıcılar və yaxud da sahibkarlar, onların artıq sıradan çıxma təhlükəsi var. Ona görə ki, ciddi təzyiqə onlar məruz qalırlar. Yaxşı, əgər siz həqiqətən də qiymətə nəzarət etmək istəyirsinizsə, niyə topdan satış bazasında bu qiyməti tənzimləmirsiniz? Niyə bu həlqədə, deyək ki, o zəif həlqəni siz sıradan çıxartmaq istəyirsiniz? Daha həssas həlqədir. İstehlakçılar da, bilirsiniz, onlar üst tutur bazara, onlar satıcılardan üzləşirlər. Onlar bilmir ki, həmin malın məhsulun qiymətini qaldıran tamamilə başqa figurlardır, başqa insanlardır, başqa, deyək ki, işlə məşğul olan adamlardır, məmurlardır, oliqarxlardır, onlar müəyyən edir qiyməti və bu satıcının burada yalnız bir funksiyası var. Topdan satış bazasından alıb bir 5-10 manat öz ailəsi üçün gündəli pul qazanmaq. Əgər bunlar da çıxacaqsa, o həlqədə sizə deyim, digərləri özünə yer tapmayacaq. Bu uzun müddətdir formalaşıb. Yəni bazarla topdan satış bazasından bunlar ünsiyyət yarada bilir. Aha, əlaqə qura bilmirlər. Bir şey mənim beynimə, yəni girilsin dediklərinizdən, bu əgər məmur gedib bazarda kartof satana bunu bu qiymətə deyil, daha ucuz qiymətə sat desin, həmin onu satan və yaxud da ki sahibkar, onu gətirən sahibkar daha çox mənfəət əldə etsin deyə və yaxud da ki bazarla uyğunlaşsın, özünə bir xeyir qalsın deyə gedib daha ucuz və keyfiyyətsiz məhsul gətirmək məcburiyyətində qalacaq və bunu əhalini aldıdaraq, bəlkə də bu qida üçün nəzərdə tutulmasa belə, onu satmalı olacaq. Bu yaxınlarda, səhv etmirəmsə, siz müsahibə vermişdiniz. Yəni, insan qidası üçün nəzərdə tutulmayan kartoflar artıq bazarlarda satılır. Tamamilə doğru. Və bu kartoflar Azərbaycan manatı ilə 3 qəpiyə 1 kiloqrama alınır. Nə kartofdur olar? Texniki sort kartofdur. Yəni, bu nə üçündür? Bu kartof yalnız texniki məqsəddən nəzərdə tutulub. Krahmal. Krahmal, spirt, ondan sonra plasmas istehsalında xam mal kimi istifadə olunur. O kartofların tərkibində salanin çox olur. Bu, zərərli, çox zərərli bir maddədir. İnsanı zəhərləyə bilər. Bəli, həmin kartofların tərkibində insan orqanizm üçün zərərli olan digər maddələr də çoxdur. Xüsusən nitratdır. Yəni, bilsiniz necədir? Bu, texniki sortdur və ölkəyə gətirilir. Təəssüflər olsun ki, o sahəyə məsul olan, nəzarəti həyata keçirən qurumlar isə razılaşmırlar. Onlar vaxtı ilə göz yumublar, imkan yaradıblar, anlaşıblar həmin adamlardan. İndi də bunu etiraf etmək əvəzinə ki, bu həqiqətən də ciddi bir problem yaradır ölkə əhalisi üçün. Ümumiyyətlə, bilirsiniz, əhalinin kasıb təbəqəsi üst tutur, gedir nisbətən ucuz kartof almağa. Əlbəttə, o kartofu ailəsində istehlak edəndə bunun uşağı var. Bunun özü üçün problem yaradır. Bu, indi ola bilsin, zəhərləməsin. Ancaq orqanizm də toplanır. Ona görə bizim insanların ömrü uzun deyil. Baxın, müqayisə edin. Hansı bir xəstəliklərə sonradan yol açar. Tamamilə doğru. Bəs insanlar o kartofu necə almaq məcburiyyətindədirlər? Yəqin ki, imkanlar azdır. Amma necə ayırd etsinlər ki, bu insan qidası üçündür və yaxud texniki sortdur? Birincisi, bunun xarici görünüşündən bilir. Həddindən artıq böyükdür bu kartoflar. Biz onu tərəziyə qoyduq, 600 qram gəldi bir ədədinin çəkisi. Həddindən artıq böyükdür və orada mən aydınlıq gətirdim. Gözcüklər dərindədir. Ərzaq üçün nəzərdə tutulanda gözcüklər üstə də olur, gözcüklərin sayı çox olur. Ancaq bunlarda o cücərmə yerlər. Deməli, ancaq bunlarda elə deyil. Bunlarda gözcüklər dərindədir, az saydadır. Digər tərəfdən həmin kartofların üzünə diqqətlə baxanda görürsən ki, biraz yaşla çağılır, yəni göyərmiş. Onu xüsusi olaraq
tarlada, sahədə çıxarandan sonra bir müddət günəşin altında saxlayırlar ki, orada salanin toplansın. Salanin toplananda artıq onu digər canlılar kartofa toxuna bilmirlər. Ona görə də ambarda uzun müddət saxlamaq mümkün olur. Yəni hətta kartofu. Canlılar belə onu yemirlər. Əlbəttə, zəhərdir. O birbaşa salanin zəhərdir. Amma insanlar bunu yeyirlər. Təəssüflər olsun ki, bizim işbazlar gətirir, yedizdir. Çörək və onun qiyməti barəsində danışmaq istəyirdim. Bilmirəm, eyni müqayisə aparmaq olarmı? Quşçuluqla apardığımız yumurtanın qiyməti ilə eyni şeylər burada da baş verirmi, yoxsa biraz vəziyyət fərqlidir? Burada demək olar ki... Yəni qiyməti məcburi saldırdılar aşağıya. İndi bilmirəm. Burada vəziyyət necədir? Azərbaycanda deməli, ərzaq buğdasına olan ehtiyac tamamilə idxalın hesabına ödənilir. Niyə bəs taxıl fondumuz neynir? Taxıl fondu da idxalı, deməli, idxal hesabına formalaşır. Təəssüflər olsun ki, çox az həkimdə... Ölkədə taxıl əkilmirmi? Onu deyim necə? Deməli, bir müddət əvvəl kəndlərdə çoxlu sayıda dəyərmanlar var idi. Bəli. Bu dəyərmanların hamısının fəaliyyətini qapatdılar. Yəni, o kiçik, orta sahibkarlar sıradan çıxarıldı. Bunu məqsəd yönlü şəkildə edirdilər. Bunu nə üçün edirdilər? Bunu ona görə edirdilər ki, o böyük şəhərlərdə olan dəyərmanlar, böyük dəyərmanlar müəyyən əldə deməli, cəmləşsin və onu da həyata keçirdilər. Monopoliyə aldılar. Minə yaxın kiçik o dəyərmanlar sıradan çıxarıldı. O kiçik dəyərmanlarda fermerlər özləri istehsal etdiyi buğdanı üyüdürdülər. Bir hissəsinin özləri istifadə edirdilər kürək bişirmədə, bir hissəsini də bazara çıxarıb satırdılar. Yəni, ölkə daxilində istehsal olunan buğdanın bir hissəsi istehlaka gedirdi. Və bu da stimul verirdi fermerə, ondan sonra digər sahibkarlara da istehsalı artırmaq, daha keyfiyyətli etmək, axı özü istehlak edir. Deməli, o dəyərmanlar bağlanandan sonra bizim fermerlər üçün problem yarandı. Artıq bunlar özləri istehsal etdiyi buğdanı dəyərmana çıxarıb, üyütmək imkanından məhrum oldular. Və bunlar artıq özləri, deməli, çörək satın aldılar, unu satın aldılar və bu un hardan gəldi? Deməli, xaricdən buğda idxal etdilər. Onu da deyim ki, buğda, idxal etdikləri buğda ərzaq buğdası standartına uyğun deyil. Hətta bu da. Dördüncü, beşinci, yapışqanlıq 22%-dən aşağıdır. Xüsusən biz araşdırmalar aparmışdıq Qazaxıstandan Azərbaycana gətirilən və təəssüflər olsun ki, bizdə şəffaflıq yoxdur. Ancaq Qazaxıstandan biz əldə etdiyimiz, onların kütləvi informasiya vasitəsindən əldə etdiyimiz məlumatlarda o göstərilirdi. Və son zamanlarda Rusiyadan daha çox gətirilir və Rusiyadan da bağlı deyim ki, biz oradan da araşdırma aparırıq. Rusiyanın özləri, hökumət özü etiraf edir ki, onların hər ildə ərzaq buğdası istehsalı azalır. Əgər əvvəllər 39% idisə ümumi istehsalda, indi 26%-ə düşüb. Onlar hətta özlərinin ərzaq buğdasına olan ehtiyacını ödəməkdə çətinlik çəkirlər. Bir hissəsini Qazaxıstandan alırlar. Və elə ölkələr var ki, Rusiya qarşısında tələb qoyur, Rusiya deməli, treyderlərə qarşısında. Onlar dördüncü sinif buğdanı almırlar. Məsəl üçün, Gürcüstan Sakaşvilinin vaxtında qadağa qoyuldu, dördüncü, beşinci sinif buğdanı onlar idxal etmirlər. Və o ölkələr ki, tələbkardır, Rusiya çalışır ki, onlardan bazarı əlaqəsini pozmasın. Ona görə də o ölkələrə deməli, ərzaqlıq buğda təklif edirlər. Ancaq bizim kimi ölkələr daha ucuz və başa düşürlər ki, ölkə daxilində buna tələbat var. Onsuz da deməli, fermerlər istehsal etdiyi buğda bazara çıxarılmır. Onun qarşısını alıblar və dedim necə alıblar. İndi bu ölkə gətirilən buğdanın da keyfiyyəti aşağı olmasına baxmayaraq, başqa bizim deməli, imkanımız olmadığı üçün biz məcburiyyət qarşısında qalıb onu istehlak edirik və bunlar da bundan sui-istifadə edirlər. Birincisi, ucuz gətirirlər. Və monopoliya bunlarda olduğu üçün, un üyütmə də bunlarda olduğu üçün, çörək bişirmə də bunlarda olduğu üçün bunlar ucuz təklif. Ucuz başa gəlir və baha təklif edirlər. Ancaq arada o satıcılar, indi bugün kimə təzyiq edirlər? Satıcılara. Bugün kimə təzyiq edirlər? O çörəyi daşıyanlara. Hansı ki, ən çox zərərə məruz qalan da məhz bu həlqədir. Nəyə görə? Bunlar zavodlardan aldıqları çörəyi gətirib mağazaya təhvil verəndən sonra çörəyin bir hissəsi deməli, satılmır, geri qayıdır. Onlar da zərərə məruz qalır. Tamamilə doğru. Burada yenə deməli, un üyütmə ilə məşğul olanların marağı
demək olar ki, əvvəlki kimi qalır. Eləcə də ithalda məşğul olanların və böyük çörək bişirmə ilə məşğul olan zavodların, ancaq arada olan bu kiçik sahibkarların deməli, o biznesinə təzyiq edirlər, onların qiymətini çalışırlar ki, aşağı salsınlar. Bu da əlbəttə çox ciddi problem yaradır. Mən ümumiyyətlə kənd təsərrüfatı məhsullarının bahalaşmasını o baxımdan başa düşmürəm ki, bir çoxlarımız belə, yəni misal üçün, kəndlərdə axı bunlar əkilir, biçilir. Bu əkilən-biçilən hara gedir? Əkilən-biçilən. Taxıla bizim imkanımız var, özümüz əkə bilərik. Və yaxud digər pomidor, xiyar və kartof, ən azından kartofla ixtisaslaşmış bizim rayonlarımız var. Üzümçülük var və yaxud digər. Niyə əkilmir, biçilmir və yaxud da ki, bu əkilib biçilənlər hara gedir? Ən azından, əgər bir, deyək, bir zavod fabriki yoxdursa, insanlar özləri üçün əkirlər bunu və bazara çıxarmaq üçün də çalışırlar bunu. Və onlar niyə üzə çıxmır? Niyə bəs bunlarda bahalaşma yaranır? Bilirsiniz, əmtəlik məhsul istehsal etmək üçün istehsala ciddi fikir vermək lazımdır. Yəni, əmtəlik məhsul başa düşürsünüz də bazara çıxarmaq. Bəli, bəli. Deməli, nə olmalıdır? Bazar olmalıdır. Kəndli fermer istehsal etdiyi məhsulu bazara o vaxt çıxara bilir ki, onun üçün müəyyən imkan yaranır. Yəni, o məhsuldan bazarda defisit yaranır. O məhsulu çıxardıqdan sonra, orada defisit yarananda, bizim işbazlar xaricdən daha çox mal məhsul gətirməyə çalışırlar və yenidən fermeri bazardan sıxışdırıb çıxarırlar. Uzun müddətdir, mətbuatda da deyilir və bu haqda elə fermerlər də şikayətlidirlər ki, onlar bazara mal məhsul çıxara bilmirlər, onlar problemlə qarşılaşırlar. Deməli, və belə və olan burada halda, bahalaşmanın bir tərəfi başqa adamların əlindədir. Onlar gətirdikləri malı istədikləri qiymətə satabilir. İnhisarda olduğu üçün bazar inhisardadır. Bugün bazara heç kim mal məhsul çıxara bilməz. Yəni, fermer istehsal etdiyi məhsulu bazara çıxara bilməz. İnhisarda olduğu üçün orada qiymət diktə olur. Artıq onun müəyyən deməli, adamlar orada o qiymətləri müəyyən edir. Yəni, fermerin elə imkanı olmur ki, məhsulunu bazara çıxarsın, nisbətən bazarda qiymət enməsinə imkan yaratsın. O imkanı ona vermirlər. Belə olan halda nə olur? Onlar istehsal etdikləri məhsulun həcmini azardırlar, daha az istehsal edirlər ki, özləri qidalansınlar, yəni öz əhalisi. Və sizə deyim, ölkədə deyirlər ki, indi 2 milyon 800 min ton buğda istehsal olunur. Ümumilikdə 2 milyon 999 min ton güya keçən il qarğıdalı da daxil olmaqla məhsul istehsal olunub. Yaxşı, bu məhsul istehsal olunubsa, niyə bizim çörəyə olan ehtiyacımız xaricdən ödənilir? Niyə bizim ət, süt daxildə tələbatımız qədər deyil, bir hissəsi xaricdən gəlir? Hara gedir? Deməli, o qədər istehsal olunmur. Birincisi, o qədər istehsal olunmur. Rəqəmlər şişirdilir. İkincisi də istehsal olunan malqarada yem kimi istifadə olunur. Və bu məhsulunda keyfiyyəti aşağı olduğu üçün məhsuldarlıq olunur. Baxın, bizim ölkə əhalisi nəyə görə son zamanlar, son 10-15 ildə daha çox çörəklə qidalanmalı olur. Ona görə ki, çörəyimizin keyfiyyəti aşağıdır. O kalorisi azdır. Orada doyumluluq səviyyəsi azdır. O doydurmur. Və ona görə bunlar da ondan istifadə edirlər. Bilirsiniz, bu işbazlar çalışır, keyfiyyətsiz buğdanı gətirsin, bir var ölkəyə gətirilə 1 milyon ton və bu ölkə əhalisinin ərzaq buğdasına olan təminatını tam ödəyə, yəni o doyumluq baxımından da çörəyin keyfiyyətinə görə. Keyfiyyətli buğdadan keyfiyyətli un alınır, keyfiyyətli undan da keyfiyyətli çörək alınır. Və bu da əhali istehlak eləyəndə onun həm sağlamlığına müsbət təsir olur. Həm də az çörək deməli qəbul etməklə doyur. Ancaq indiki halda yalnız sərf edir bu işbazlara. Əhali üçün də bu zərərlidir. Onlar 2 dəfə artıq gətirirlər, 2 dəfə artıq gəlir əldə edirlər, 2 dəfə də artıq biz pul xərcləməli oluruq, 2 dəfə də artıq orqanizmimizə zərər olur. Ziyan vururuq. Ölkədəki vəziyyəti belə təhlil edən ekspertlərin bir çoxu deyirlər ki, ümumiyyətlə, islahatlar aparılmalıdır, vacib islahatlar aparılmalıdır və bu islahatlarda da bir paket kənd təsərrüfatı islahatlarıdır, belə deyək. Və bahalaşmanın qarşısını almaq üçün, ümumiyyətlə, bu vəziyyətdən ölkəni çıxartmaq üçün bir aqrar ekspert olaraq hansı addımlar atılmalıdır, təkliflərinizi eşitmək istəyirdim. İlk növbədə bilirsiniz, bugünkü bu kənd təsərrüfatı nazirliyi demək olar ki,
20 ildə orada o əyləşmiş kadrlardır, ondan sonra yeni gələn kadrlardır. Bunlar artıq iş qabiliyyətli olmadıqlarını qoydular ortaya. Bunlar keçən ildə kənd təsərrüfatı ili elan olundu, ancaq bir nəticə ortada yoxdur. Elə əvvəllər də biz görürük ki, get-gedə ölkəyə daha çox mal məhsul xaricdən gətirilir kənd təsərrüfatı məhsulu, nəinki daxildə istehsal artır. Bunlar aqrar siyasəti müəyyən edə bilmədi, prioritet sahələri müəyyən edə bilmədi, bunlar ciddi bir dövlət proqramı qəbul edə bilmədilər, strategiyanı hazırlayıb ortaya qoya bilmədilər və bu kadrlar demək olar ki, artıq bu sahədə hər hansı bir nəsə yenilik etməyə qadir deyildir. Ona görə də Kənd Təsərrüfatı Nazirliyi bir mənalı olaraq buraxılmalıdır. O cümlədən Ekologiya və Təbii Sərvətlər Nazirliyi və həmçinin deməli, Melioratsiya və Su Səhmdar Cəmiyyəti və yeni bir struktur yaradılmalıdır. Kənd Təsərrüfatı və Ekologiya Nazirliyi. Burada yeni komanda formalaşmalıdır. Peşəkarlardan ibarət, bu sahəni dərindən bilən, təcrübəsi olan, bacarıqlı kadrlar bura gətirilməlidir və onlar artıq kənd təsərrüfatının inkişafıyla bağlı yeni strategiya hazırlamalıdır. Prioritet sahələri müəyyən etməlidir, nə qədər dövlət vəsaitinə ehtiyac var onu hesablayıb dəqiq səmərəliliyini təmin etmək şərti ilə ortaya qoymalıdır və bu kadrlar daha çevik işləməyi bacaran kadrlar olmalıdır ki, vəziyyətdən ölkəni çıxartmaq üçün kənd təsərrüfatını bir sıçrayışlı inkişafa aparmaq lazımdır. Yoxsa əks halda bizim asıllığımız xaricdən artır, bu çox ciddi problem yaradır, yəni ölkənin ərzaq mallarına olan ehtiyacı ödənilmirsə, 50% təxminən ödənilmə. Bu artıq demək olar ki, bizim üçün çox ciddi siqnaldır. Təşəkkür bildirəm Vahid müəllim studiyamıza gəldiyiniz üçün və suallarımızı cavablandırdığınız üçün Aktual Verilişinin bugünkü qonağı aqrar məsələlər üzrə ekspert Vahid Məhrəmov idi. Aktual Veriliş burada işini yekunlaşdırır, növbəti görüşlərə dək.